Prezident İlham Əliyev mayın 28-də Laçın şəhərində Heydər Əliyev, Zəfər, 28 may, Xosrov bəy Sultanov, Zəngəzur küçələrində lövhələrin açılışında iştirak edib. Dövlət başçısına Laçın şəhərində görülən işlər və Heydər Əliyev küçəsinin yenidən qurma konsepti barədə məlumat verilib. Prezident İlham Əliyev 1 dekabr küçəsində lövhənin açılışında iştirak edib. Bərpa olunmuş yaşayış evində yaradılan şəraitlə tanış olub. Sonra dövlət başçısı Laçın şəhərinə qayıdan əhali ilə görüşüb, evlərin açarlarını onlara təqdim edib. Daha sonra Prezident İlham Əliyev və Laçın şəhərinin baş planı təqdim olunub. Dövlət başçısı İşğal və Zəfər muzeylərinin Laçın şəhərində ilk çox mənzilli yaşayış məhəlləsinin təməllərini qoyub. Son tamamlanma işləri aparılan idman kompleksi ilə tanış olub. Ölkəmizdə reintroduksiya layihələrinin həyata keçirilməsi çərçivəsində Laçın rayonunun ərazisinə Şərqi Qafqaz turlarının və şahin quşlarının təbiətə, həmçinin işğaldan azad olunmuş ərazilərdə su ekosisteminin bərpası istiqamətində 32 mindən artıq çəki, qızıl balıq və qızıl xallı forelin Həkəri çayına buraxılması mərasimində iştirak edib. Sakinlərin və turistlərin istirahəti üçün nəzərdə tutulan kateş tipli evlərin inşası ilə tanış olub.